9. hadis. Cennetül Aliye kitabında müteber mənbələrdən Hazret Ali aleyhisselamdan rivayet olunub ki, bir gün Hazret Resul-i Ekrem sallallahu aleyhi ve alihi ve sellem öz sahabelerinin arasında oturup ağlayırdı. Sahabeler o Hazretten, "Ya Resulallah, ne için ağlayırsan?" diye soruştuğunda Hazret buyurdu, "Bu saat Cabir İbni Abdullah Ensari gelecek ve gördüğü 7 yuhunun yozumunu menden soruşacak. Cabir'in yuhuları beni ağlan." Elə bu söhbət əsnasında Cabir gelip çıxdı. Hazret buyurdu, "Ya Cabir, gördüğün yuhuları deyirsən, yoxsa mən bəyan edeyim?" Cabir ərz etdi, "Canım sənə fəda olsun ya Resulallah, siz bəyan edin." Həzrət buyurdu, "Ya Cabir, birinci yuxuda gördün ki, zərli bütlər gümüşdən düzəldilmiş taxtlarda otururlar." Ərz etdi, "Elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur, ahirət zamanda kafirler müsəlmanlara qalib gələrlər. İkinci yuxuda gördün ki, kök inəklər otlayırlar, lakin heç nə ifraz etmirlər." Cabir ərz etdi, "Elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur ki, mənim ümmətim üçün bir zaman gəlir. Zalim padişah onların mal dövlətini zülm ilə mənimsiyər və xeyir işlərdə xərcləməz. Üçüncü yuxuda gördün ki, kök atlar otlayır, amma heç nə ifraz etmirlər." Cabir ərz etdi, "Elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur ki, mənim ümmətim üçün bir zaman gələr. İmkanlılar və varlı adamlar Allahın malını yeyər, yoxsulları məhrum edərlər. Dördüncü yuxuda gördün ki, böyük bir hovuz var, lakin onda su yox. Bununla belə onun ətrafında çoxlu yaşıl otlar bitmişdi." Cabir ərz etdi, "Bəli, elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur ki, ümmət arasında çoxlu alimlər tapılar, hündür kürsələrdə oturub gözəl danışar və gözəl bilərlər, ancaq özləri ona əməl etməzdir. Beşinci yuxuda gördün ki, xəstələr sağlam insanların başına yığışıblar." Cabir ərz etdi, "Elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur ki, o zamanın yoxsulları xəstə, imkanlıları da sağlam hesab olunur. Yoxsullar öz hüquqlarını almaq üçün onların saraylarının qapısının ağzına yığışırlar. Altıncı yuxuda gördün ki, göydən ağ bir parça asılıb. Hər kəsin də əlində o parçadan bir qədər vardır. Onlardan hər biri, 'Mənim əlimdəki parça başqalarının parçasından daha yaxşıdır.'" deyir. Cabir ərz etdi, "Elədir ki var ya Resulallah." Həzrət buyurdu, "Yozumu budur ki, ümmətim məndən sonra 73 firqəyə bölünür. Yalnız mənim əhli beytimin yolu olan bir firqə həqq üzrə olar. O biri təriqətlər isə batil, ziyankar və həlakətdə olar. Bununla belə o məzhəblərdən hər birinin ardıcılı, mənim məzhəbim başqalarının məzhəbindən yaxşıdır. Mən haqqam, başqaları isə batildirlər." deyə. Yeddinci yuxuda gördün ki, bir yuvada çoxlu göyərçin var. Birdən ağ bir göyərçin gəlib
digər göyərçinləri yuvadan çıxartdı. Cabir ərz etdi, elədir ki, var ya Rəsulallah, Həzrət buyurdu, yozumu budur ki, o ağ göyərçin ahirəz zamanda zuhur edən imama işarədir. Onun adı mənim adımla, künyəsi də mənim künyəmlə eynidir. İnsanların hamısı onun əli ilə haqq dinə daxil olarlar. O, batil məzhəblərin hamısını məhv edib, haqq dininə rəvac verəcək. 10-cu hədis Adin Nicat kitabından nəqlən bir rəvayətdə deyilir ki, Həzrət Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm buyurdu. Bir zaman gələr ki, cəmaat alimlərə yalnız yaxşı və gözəl paltarına görə hörmət edirlər. Qur'an səsinə də yalnız gözəl səslə oxunduqda qulaq asarlar. Allaha yalnız mübarək Ramazan ayında ibadət edirlər. Onların qadınlarında həya, kasıblarında səbir, varlılarında səxavət olmaz. Aza qane olmaz, çox ilə doymazlar. Onların bütün həm qəmləri, fikri, zikri, qarınları, dinləri pul, qiblələri, arvadları, evləri isə öz məscidləridir. Qoyun canavardan qaçdığı kimi, onlar da dini alimlərdən qaçarlar. Belə olanda, Allah da onları üç cür bəlaya düçar edər. Birincisi, onların mallarının, var dövlətlərinin bərəkətini alar. İkincisi, zalim hökmdarı onlara hakim edər. Üçüncüsü də dünyadan imansız gedər. Həzrət Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmdən, Həzrət Əli aleyhissalamdan və s. məsum imamlardan, cəmaatın ahirəz zamanda Həzrət sahibül əsr və zəman aleyhissalamın dövründəki əhval ruhiyyəsinə, vəziyyətinə və o Həzrətin zuhurunun əlamətlərinə, eləcə də qiyamət gününə qədər baş verəcək hadisələrlə əlaqədar çoxlu rəvayətlər nəql olunubdur. 11-ci hədis Namazın fəziləti və əhəmiyyətli bir əməl olması, dinin sütunu, möminin ilahi dərgaha, meyracı, yüksəlmə vasitəsi və müqəddəs İslam dinində Firuddin birinci olması barəsində. Bilin ki, namaz dinin sütunu, Allah yanında ən yaxşı əməl və peyğəmbərlərin vəsiyyət etdiyi axırıncı şeydir. Əgər o qəbul olunsa, insanın sair əməlləri də qəbul olunacaq. Yox, əgər qəbul olunmasa, insanın başqa əməlləri də qəbul olunmayacaqdır. Namaz, qiyamətdə, Adəm övladının əməlləri arasında araşdırılacaq ilk əməldir. Əgər o yaxşı olsa, onda bəndənin başqa əməllərinə də baxılacaq. Əgər yaxşı olmasa, artıq onun başqa əməllərinə baxılmayacaq. Qiyamət günü olanda bəndəni çağırarlar. Ondan soruşulacaq birinci şey namaz olar. Əgər dünyada namazı kamil surətdə yerinə yetirmiş olsa, xətircəm olar. Əks halda isə onu oda atacaqlar. Səhih bir hədisdə İmam Cəfər Sadiq əleyhissalamın belə buyurduğu nəql olunur. Allahı tanıyıb eytiqad bəsləməkdən sonra namazdan da əfsəl bir şey bilmirəm. Sonra Həzrət, Quranda İsa əleyhissalamın da sözlərini buna şahid gətirdi.
Rəbbim mənə diri olduğum vaxta qədər namaz qılmağı və zəkat verməyi vəsiyyət etdi. Şeyx Tusi o həzrətin belə buyurduğunu nəql edir. Vacib namaz Allah yanında qəbul olunmuş 1000 həc və 1000 ümrəyə bərabərdir. Həzrət Rəsul-i Əkrəm sallallahu aleyhi və alihi və səlləm buyurur, hər kəs namazı yüngül saysa, ona eytinatsız yanaşsa, məndən deyildir. Başqa bir hədisdə buyurur, hər kəs namazı yüngül saysa, mənim şəfayətim ona çatmayacaq. Yenə buyurur, öz namazınızı körləməyin, zayi etməyin. Hər kəs öz namazını körləsə, qiyamət günü Qarun və Hamanla məhşur olacaq. Əzrət Əmir Əl-Möminin Əli əleyhissalam öz vəsiyyətinin sonunda buyurub, amandır, amandır namaz barəsində qorxun Allahdan, qorxun Allahdan, amandır namazı yaddan çıxartmayın. Çünki namaz ən yaxşı əməl və dininizin sütunudur. Nəql olunub ki, bir gün Rəsul-i Əkrəm sallallahu aleyhi və alihi və səlləm məsciddə oturmuşdu. Bu zaman bir kişi məscidə gəlib namaz qılmağa başladı. Amma onun rüku və səcdələrini tamam kamil şəkildə yerini yetirmədən namazını qılıb qurtardı. Həzrət buyurdu, bu kişi qarğa dimdiyini yerə vurduğu kimi başını yerə vurdu. Sonra buyurdu, əgər bu kişi namazını belə qıldığı halda ölsə, mənim dinimdə deyil, başqa bir dində ölmüş olacaq. Burada İmam Cəfər Sadiq əleyhissalamın son vəsiyyətini də təqdim edirik. Əbu Bəsir deyir, İmam Cəfər Sadiq əleyhissalamın şəhadətinə görə baş sağlığı vermək üçün Ümmü Həmidənin hüzuruna gəldi. O xanım ağlamağa başladı. Mən də onun ağlamağını görə ağladım. Sonra buyurdu, ya Əbə Məhəmməd, əgər Həzrət Sadiqi şəhid olan zaman görsəydin, qəribə bir səhnənin şahidi olardı. O Həzrət ömrünün axır anlarında gözlərini açıb buyurdu, hər kəs ki, mənimlə onun arasında yaxınlıq və qohumluq vardır, buraya çağırın. Biz qohum əqrəbadan bir kəsi belə yaddan çıxartmadıq, hamısını çağırdıq. Sonra Həzrət onlara baxıb buyurdu, bizim şəfaətimiz namazı yüngül sayanlara çatmayacaq. Namazın fəzilət və əhəmiyyəti barəsində bunu qeyd etmək kifayətdir ki, Rəsul-i Əkrəm sallallahu aleyhi və alihi və səlləm mübarək Ramazan ayının xütbəsində buyurmuşdur ki, Allah Təala öz izzət və cəlalına and içib buyurmuşdur, namaz qılanlara və səcdə edənlərə əzab verməyəcək. Pərvərdigar, sənə and verir ağamız, Seyyidimiz Mühəmməd və onun əhli beytin haqqına. Bizi namaz qılanlardan və səcdə edənlərdən qal.